Test toxumlarının nümunələri bəd xəstəliyi üçün olduğunu işarələndəndə çox vaq həkimlər əməliyyat, sonra isə 6 ay davam edən dərman müalicəsi təyin edirlər və buna gələcəkdə xərçəng hüceyrələrinin yayılmasını qarşısına almaq üçün tətbiq edilən kimyəvi terapiyə də daxildir. Kimyəvi terapiya qəridə qalan xərçəng hüceyrələrini öldürür, amma eyni zamanda əks təsirlər də yaradır. Bunların sırasına ürəkbulanması, saç tökülməsi, halsızlıq və hətta sonsuzluq və bəzi orqanlara zərər daxildir. Biz bilirik ki, bəzi dərmanlar ürəyə təsir edə bilər. Məsələn, demensiya riskinin az şəkildə artması kimi uzunmüddətli təsirlər və təbii ki, tələb olunan 4 aylıq müalicənin xoşa gəlməzliyi. Çox vaxt bu müalicə insanları 6 ay müddətinə iş yerlərindən kənar qalmağa məcbur edir. Anka Type Dx adlanan abışda hazırlanmış yeni test xəstənin kimyevi terapiyə necə cavab verəcəyini təyin edir. Oncotype DX hüceyrələrin içində gedən proses barədə effektiv məlumat verir. Məsələn, hansı genlərin bu növ xərçəngin yaranmasına təsir etdiyini öyrənirik. Daha sonra biz bu genlər barədə əldə etdiyimiz məlumatla şişin bədənin digər hissələrinə yayılıb-yayılmayacağını müəyyən edə bilərik. Kimyəvi terapiyə ilə yayılmaq, nigra və ratin kimi xəstələrin normal həyatlarını davam edə bilməsi deməkdir. Onlar sadəcə xərçəngin geri qayıtmağından əmin olmaq üçün mütəmadi olaraq yoxlanışlardan keçməlidilər. Oncotype DX xəstəliyin geri qayıtmaq ehtimalı ilə bağlı məlumat verən genlərə əsaslanan bir sıra testlərdən biridir və xəstəliyin ilki mərhələlərində daha dəqiq olur. Prosigna və Endopredic kimi buna bənzər digər testlər isə Böyük Britaniya, Almaniya və Avstriyada klinik sınaqlardan keçir. Haləki anketab diyekts sadəcə döş xərçəngi hallarında istifadə olunur. Amma araşdırmaçılar buna bənzər testlərin xərçəngin digər növləri üçün də inkişaf etdirilə biləcəyini deyirlər. Vaşinqtondan Əziz Görsadə, Amerikanın səsi.